Lənkəran teatrı kiçik yaşlı tamaşaçıların görüşü ilə gənc yazıçı Pərvin Nurəliyevanın əsəri əsasında hazırlanan Dəcəl Keçi tamaşası ilə gəldi. Tamaşa az yaşlılara maraqlı, sevinç dolu anlar yaşatdı. Səhnədə baş verən hadisələrdən təsirlənən balaca fidanlar keçinin suallarına yerlərindən cavab verir, gülüb əylənirdilər. Mən tamaşanı çox xoşladım. Hansı obrazı daha çox xoşladın? Dəcəl Keçinə. Niyə məhz Dəcəl Keçi? Mən gələndə o məni burada güldürür. Dəcəl Keçi çox xoşuma gəldi. Ancaq istəyirəm ki, bizim uşaqlar dəcəl olmasınlar. Çox maraqlı idi. İstəyirəm hər dəfə belə tamaşalar olsun. Tamaşada bütün obrazlar yaxşı idi. Ən çox da keçin hərəkəti xoşuma gəldi. Əylənirik, çox gülməlidir. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının baş rejissoru, əməkdar incəsənət xadimi Bəhram Osmanovun quruluş verdiyi səhnə əsərinin əsas ideyası keçinin timsalında xudbəsənlik, tənbəllik, yalan və lovğalıq kimi mənfi cəhətlərin tənqid olunmasıdır. Tamaşanın səhnələşdirilməsində əsas məqsəd də uşaqlara hələ kiçik yaşlarından pis vərdişlərdən uzaq durmağı aşılamaqdır. Bu səfili tamaşanı qoymuşuq ki, yəni insanlar, uşaqlar bu tamaşalara baxsınlar və məktəbdə, cəmiyyətdə, sonra ictimaiyyətdə özlərin biraz həm təlim tərbiyələrinə, həm də ki, intellekt səviyyələrinin artılmasına inanıram ki, böyük yüksək dərəcədə köməklik göstərir. Tamaşada rolları Niftulla Əskərov, Əbülfət Axundov, Tərana Fərəcova, Nizami Qurbanov, Qızılgül Quliyeva, Ülkər Quliyeva və başqaları ifa edir. Dəcəl Keçi tamaşası məktəblilərin tətil günləri bitənə kimi nümayiş olunacaq. Aytən Sakit qızı, Şahin Mirzəyev, Lənkəran.